Çox keyfiyyətli mallar, oy! Aha, so. Nətər keyfiyyətli də, düşən kimi başı qovdu. $5. Çox keyfiyyətli mal idi. Özü də torpağa düşən kimi qırıldı, daş da deyildi ki. Gəlin görək, gəlin görək. Minin ata dəviyə gedin sülənin. Sadık min. Nətər min, min, çıxar gedər. Həmişə test davay sənsən də bilirsən, sənə minci qabağı veririk. Çıx, hə? No problem. Ağır olma, çıx. Gələm, şifaxlar. Çıx görüm. At kimisən, hə? Misir piramidaları və yaxud ehramlarının hər birisi 20 ton ağırlığında olan qaya parçalarından hazırlanıb. Ha bu parçaların da hazırlandığı yerlər piramidalardan 200 kilometr uzaqlıqda olub. 200 kilometr nətər sürüyüb gətiriblər onları, ən doğrusunu Allah bilir. Dünyanın 82 7 möcüzəsindən biri. Mən qalası olsa dünyada 7 möcüzə yox, bir çox möcüzə var. Ancaq çox gözəl görsənir, yaxından gəlib görməyə həqiqətən dəyər. Habı Xeops piramidasıdır, ən böyük piramida. Ümumi kütləsi 5,9 milyon tondur. Maraqlıdır ki, piramidadakı kameralara ət parçası qoysanız, mayələri quruyar, ancaq çürüməz. Həmçinin piramidanın içindəki bəzi otaqlarda setin işləməməsi, siqnalın itməsi də müəmmalıdır. Habı da məşhur burunsuz Sphinx. Qədim Misir mifologiyasına görə qoruyucu tanrı sayılır. Firon piramidalarının qoruyucusu. Öz burnunu qoruyamayıb, piramidalar nə təqiq qorusun? Möcüzə bunlar deyə baxın, bunlar...